Deməli, əziz müsəlmanlar, qəlb o qədər təsirli bir üzvdür ki, onun islahına bağlıdır bədənin bütün islahı. Onun fəsadına bağlıdır qəlbin bütün fəsadı. Ona görə elm əhli bu məsələdə anlatır ki, insan bu xəstəliklərə o vaxt düşər olur ki, o vaxt ki, o insanın qəlbi sərtləşir. Və o insanın qəlbi sərtləşdikdən sonra möhürlənir. Qəlbi sərtləşən və möhürlənən insanın ən təhəmmül olunmaz, ən çətin düçar olduğu bir neçə xəstəlik var. Onların ən təhlükəlisi qəlbi sərtlənən, qəlbi sərtləşən, qəlbi daşa dönən insan, əziz qardaşlarım, heç vaxt nəsihətdən tövsiyə ala bilmir. Nəsihəti dinləyir, lakin o nəsihətdən təsirlənə bilmir. Və həmin insan nəsihət olunmağa özündə ehtiyac görmür, olunduğu zaman da onu qəbul etmir. İxlasla.com saytı tərəfindən təqdim olundu.